Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə satışa çıxmış yeni bir mənzil təqdim edirik. İki otaqa düzəlmə mənzildir. Çox ucuz qiymətə satışa çıxıb. Hazır yaşayışlı evdir. Gördüyünüz dəhlizidir, giriş qapısını görürsünüz. Bir otaqdan iki otağa düzəlib. Suyu, qazı, işığı var, kupçası var, kombisi var. Bina tam yaşayışlıdır, iki işdə lifti var. Gördüyünüz sanitar qovşağıydı. Burada yataq otağımızdır. Döşəmə laminatdır. Yataq otağının qarşısından balkona çıxışdır. Yeni tikili 17 mərtəbəli binanın 17-ci mərtəbəsində yerləşir. Belə bir yataq otağımız var. Əslində bura mətbəx olub. Buranı yataq otağı eləyiblər. Kombisi balkonda quraşdırılıb. Dəhlizi gördünüz. Mətləq olan hissələr istip oldu. Burada isə zal studiya. Otağın baş hissəsində mətbəx yığılıb. Mətbəx mebeli kombi qiymətə daxil evin içində qalır. Qiymət 58.500 manat. Bugün yeni tikili binada 58.500 manata kupçalı. Mənzil yoxdur. Xırdalan şəhərinin mərkəzində yerləşir. Dayanacaq evin qarşısındadır. Məktəb, bağça hamısı evin yaxınlığında yerləşir. Mənzil haqqında dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.